Bakıda gənc qız burun əməliyyatından sonra dünyasını dəyişib. Vegas trendə istinadən xəbər verir ki, 1992-ci il təvəllüdlü Gülyaz Hacıyeva keçirdiyi burun əməliyyatından sonra dünyasını dəyişib. Yaxınlarının verdiyi məlumata görə, gənc qız özəl klinikaların birində 15 gün ərzində 3 dəfə əməliyyat olunub. İlk əməliyyatını aprel 3-də keçirən Hacıyeva burun səpərinin əyriliyi və artıq ətdən əziyyət çəkilmiş. Xanımın sonuncu əməliyyatı aprelin 17-ci baş tutub. Sonuncu əməliyyatda gənc qızın qanında laxtalanma olmadığından o çoxlu qan itirib və bu səbəbdən komaya düşüb. Hacıyeva 18-i gecə saatlarında dünyasını dəyişib.